Kanalımıza müraciət edən Lerik rayon Çayrut kənd sakinləri intihar etdiyi bildirilən Elnarə Ağalizadə adlı xanımın ailəsi bildirir ki, Elnarə Ağalizadə intihar etməyib, öldürülüb. Onlar bunu özünü astığı deyilərək xəstəxanaya yerləşdirilən sözü gedən şəxsin qol, ayaq və bədəninin müxtəlif nahiyələrində qaraltılar və yara izləri olması ilə əsaslandırırlar. Seyfəddin Nəsirov bacısının ölmədən öncə gəlini olduğu ailə tərəfindən incidildiyini və hadisələrin dözülməz hal aldığını, bu barədə qardaşına məlumat verilməsini istədiyini dəfələrlə anası və bacısına dediyini bildirir. Ailəsi isə bu haqda qardaşına məlumat verməyib. Elnarənin 2 az yaşlı qız övladının olması və yaxınlarının ailənin dağılmasını istəməməsi buna səbəb olub. Ailə məsələnin Lerik rayon prokurorluğunda bir aydan çoxdur ki, araşdırılmasına baxmayaraq heç bir nəticə olmadığını bildirir. Təfərrüatlar video reportajda. Hadisə baş verən zaman mən Moskvada idim. Mənə qardaşım tərəfindən zəng gəldi ayın 30-u gecə saatlarında. Mənə zəng eləyib dedi ki, bizə pul lazımdır, bacı xəstədir, ayılmır. Mən səbəbini soruşanda deyir, mən də bilmirəm, mənə də zəng elədilər, mən də Bakıda idim, biraz olar gəlmişəm, ayılmır, uşaq komadadır. Mən vəziyyətin ağırlığını bilib, dərhal hərəkətə keçdim, dedim, gözləyim, mən gəlirəm. Çox çətinliklə də olsa gəlib çıxdım Azərbaycana. Mənə dedi ki, yıxılıb həyətdə, mənə çatan məlumata görə yıxılıb həyətdə, başımı dəyib, nəsə olub, sudurğa tutub ayılmır. Mən gəldim, qohumlar aeroporta qabağıma çıxdı, mənə orada dedilər ki, bizə çatan məlumata görə bu yıxılmayıb, onların dediklərinə görə bu intihar edib. Yəni, qızın ailəsi tərəfindən deyilib. Mən gəlib, reanimasiyaya qalxdım Lənkərana. Reanimasiya şöbəsinə girib, uşağı tanınmaz vəziyyətdə gördüm, düzü mən şoka düşdüm, dəhşətə gəldim. Bədəni tanınmaz halda, uşaq koma vəziyyətində, üstündəki bu xəsarətləri gördüm, dərhal başa düşdüm ki, bu heç də bunların dediyi kimi, yəni nə yıxılma, nə digər xəstəliklər səbəb olmayıb, bunu bu hala salıb, sonra da üstünə boğma tətbiq eləyib, izi itirmək üçün boğazına da iz salıblar, özü də buradan. Yəni, bunun şəkilləri də bizdə əksini tapır, videoları da var, yəni bunu ekspertizada qeyd eləyib. Əllərində, qollarında ağır bədən xəsarətləri var idi, boğazında iz var idi. Bəli. Mən bunu gördüm, dərhal hərəkətə keçdi, həkimlərlə həm söhbət oldum. Neynəmək lazımdır ki, istədim düzü mən bunu Bakı şəhərinə çıxardam, imkan vermədilər xəstənin vəziyyətinin ağır olmasını səbəb gətirərək qoymadılar. Sonra biz Bakıdan həkimlər dəvət elədik, profesorlar dəvət elədik, onların icazəsi ilə gəlib yardım göstərdilər, amma təəssüf ki, 10 gün o vəziyyətdə qalan bacım dünyasını dəyişdi. Dünyasını dəyişəndən sonra biz ekspertizəyə lazımı analizlər götürmək üçün verdik və lazımı analizlər götürüldükdən sonra biz onu qohumlarımız və ailə üzvlərimiz tərəfindən götürdük, gətirdik. Bir gün sonra dəfn elədik. O zaman demək olar ki, başım o qədər qarışıq idi, o qədər, yəni, vaxt tapa bilmirdim ki, yəni gedim müraciət mi eləyim yazılı formada ya zəng eləyim, amma bir hal oldu elə xəstənin vəziyyəti pisləşdiyi anında mən 102-yə qohumlarıma dedim, məlumat verdilər, 102 gəldi, bəs dedim ki, artıq xəstə ucu bir həftədən çoxdur bu vəziyyətdə, bu bədən xəsarətləri ilə burada uzanır, nə gəlib bir dindirən var, nə gəlib maraqlanan var. Nüceli bu adam bu gündədir, heç kəsinə gəlib, nə gedir, mən də buradan ayrıla bilmirəm, nə bir şikayət eləyə bilirəm, nə dərdimi danışa bilirəm. Onlar gəldilər, qardaşımdan izahat aldılar, çıxıb getdilər. Orada olduğum müddətdə də mən görürdüm, orada digər bədən xəsarətləri ilə, avariya hadisələri ilə mi deyim, orada xəstə daxil olan anında həm polis əməkdaşları gəlib vəziyyəti öyrənib gedirdi, amma bu hadisə ilə bağlı heç kəs gəlib maraqlanmırdı. Bu da yəni məni narahat eləyirdi. Mən 102-yə məlumat verəndən sonra onlar da gəlib izahatı aldılar və çıxıb getdilər.
Ondan sonra heç bir organ işçisini mən bizim məsələyinə bağlı orada görmədim. Digər məsələlərlə bağlı gəlib gedirdilər. Vəfat eləyəndən sonra düzü mən özüm getdim. Mən özüm getdim. Dəfn prosesini keçirtdim və qohumlarımla getdim prokuraturaya. Mən onları morqun qabağında gördüm. Onları gördüm. Biraz müstəntiq idi. Biraz onlarla həm söhbət oldum, ekspertizanın rəisi ilə həm söhbət oldum. Yəni məsələnin ciddiliyini onların nəzərinə bildiyimi çatdırdım ki, bəs bu cürdü məsələ. Ondan sonra heç kəs gəlmədi. Yəni hüzur işlərini mən keçirdəndən sonra ailə üzvlərimi götürdüm. Mən prokuraturaya getdim. Rayon mərkəzində prokuraturaya getdim. Özüm şəxsən prokurorun qəbulunda oldum. Köməkçisinin qəbulunda oldum. Müstəntiq yox idi. Müstəntiq məzuniyyətə çıxmışdı. Onlarla da həmsöhbət oldum. Vəziyyəti başa saldım və istədim ki, üstündən bir neçə gün keçir. Yəni cinayətkarlar öz evlərində heç nə olmamış kimi oturur. Yəni bu işlə ciddi məşğul olmursunuz. Niyə? Səbəbini bilmək istəyirəm. Yəni bu sıradan adi bir ölüm deyil. Bu 2 yaşlı uşağın, gənc ananın, 22 yaşlı ananın ölümüdür. Niyə yəni? Bəlkə heç mən olmasaydım, heç bəlkə mən soruşmazdım. Niyə indiyə qədər maraqlanan yoxdur? Onlar da öz evlərində rahat oturublar. Yəni bu vaxtki söhbətdir. İndinin özündə ucu 1 ay 10 gündür hadisədən keçir. Mən hələ o vaxtı bu sualları onlara vermişəm. Amma indinin özündə də mən bir neçə dəfə getmişəm orada, şikayət ərizəmlə müraciət eləmişəm. Sonra yenə bir neçə dəfə getmişəm, iclasda olublar, deyiblər sonra gələrsiz. İndi yenə mən müraciət eləyəcəm, onlara gedib vəziyyəti öyrənməyə çalışacağım. İş necə gedir, gedirmi, gedmirmi? Münaqişə var idi onların ailəsində. Bəli, təbii ki, var idi münaqişə, amma mənim bundan xəbərim olmayıb. Qız, yəni telefon yazılarda da bu əksini tapır. Yəni bacısı da deyir, anası da deyir ki, bu uşaq hər dəfə bizə deyirdi ki, mənim qardaşımı bundan xəbərdar eləyin. Vəziyyət yəni dözülməz həddədir. Buralar həmişə səbirli ol. Yəni qorxublar ki, birdən ailəsiz adı dağılar, bəlkə indi yaxın gələcəkdə ayrıldılar. Yəni hər şey geridə qaldı. Amma vəziyyətin bu qədər ağır olduğunu elə bil hiss eləməyiblər. Bu da gətirib bu həddə çatdırdı. Bir də ayın 30-unda yox, 26-sında, 27-sində Taçniyə Quran məclisində onların mübahisələri, digər proseslər qızın anasına deyib, bax görürsüz başıma nə oyunlar açırlar. Yəni bunu digər kanallara da müsahibə formasında danışmışam. Bəs görürsüz mənim başıma nə oyunlar açırlar. Birdən məni öldürsələr, başıma bir oyun açsalar, son sözüm budur ki, mənim meydimi onların evindən çıxartmayın. Yəni bu kvalini bundan sonra 2-3 gün sonra baş verir. Yəni bu hadisələr ayın 30-u baş verir. Baxmayaraq bu bizə çatan məlumata görə hadisə səhər saatlarında baş verir, amma bunu bizdən gizlədib demirlər, günorta saatlarında bu rayon mərkəzi xəstəxanasına aparılır. Xəstəxananın baş həkimi də vəziyyətin ağırlığını görüb bunu dərhal regional reanimasiyaya yönəldir, yəni Lənkəran Mərkəzi Xəstəxanasına. Özünə qəsd barədə mən bir mənalı fikirləşmirəm. Yəni fiziksel sağlam bir adam, ağıllı, düşüncəli bir adam. Yəni buna vadar eləyən bir səbəb mən görmürəm o uşaqda. Ancaq Həm də burada, boğazındakı izlər deyək də. bəli, boğazındakı izlər də mən qeyd elədim, dedim sizə. Yəni bu gözlə görünən bir şey çox belə böyük səriştə də tələb eləmir. Nə bilim, buradan izin olması, bunun sonradan tətbiq Yəni olunması, aşağı hissədən olmaz. gözlə də, bəli, gözlə də görsənir. Mən niyə əllə göstərirəm? Yəni taçniyə oradan olunması buna bir sübutdur. Buna bir sübutdur. Yəni bunun gizlədilməsi, yaxşı bizdən gizlədirdilərsə, niyə kənd cəmaatından gizlədirdilər? Yəni bu xəstə rayon mərkəzinə gedəndən sonra, bunu Lənkərana aparandan sonra uje kənd cəmaatı da bundan xəbər tutur. Yəni burada da şübhəli məqamlar çoxdur. Ən azından adam bir qonşusunu çağırar, bir həkim çağırar ki, belə bir hadisə baş verib. Onun üzərində olan bədən xəsarətləri də bunu göstərdi ki, bu süni formada bu hala salınıb. Yəni izi itirmək məqsədi ilə də dediyim kimi boğazına iz salınıb. Mən müraciət edirəm aidiyyatı orqanlara bu işlə tam ciddi məşğul olsunlar.
Yani bu sıradan adi bir yine deyirəm ölüm hadisəsi deyil. Mən özüm yetimçiliklə böyümüşəm. Mən bilirəm yetimçiliyin nə olduğunu. Yəni 2 az yaşlı uşağı qalır. Yəni biri qız uşağı 3 yaşı var, digərinin 1 yaşı var. Yəni mən çox istəyərdim bu işlə ciddi məşğul olsunlar. İşə indi hazırda kim baxır? İşə rayon prokurorluğu baxır. Rayon prokurorluğu baxır. Lerik rayon prokurorluğu. Hazırda bəli, Lerik rayon prokurorluğu baxır. Üstündən 1 ay 10 gün keçir. 1 ay 10 gün keçir. Hadisənin baş verməsindən bu günə qədər 1 ay 10 gün keçir. İndiyə qədər bir tədbir yoxdur. Evlərində cinayətkarlar heç nə olmamış kimi sərbəst otururlar. Yəni nə bilim müdafiəmizə qalxan adamları da hədələyirlər, təhqir eləyirlər. Yəni bu qədər uzanması mı buna səbəb olur? Bunlar özlərini evlərində belə rahat hiss eləyirlər və yaxud da işin ləng etməsi mi buna səbəb olur? Mən düzü çox narahatam. Nəinki mən, bütün ailə üzvlərimiz bu işdən çox narahatıq. Bu işin bu qədər uzanması. Mən çox xahiş eləyirəm və tələb eləyirəm ki, bu işə aidiyyatı orqanlar biganə yanaşmasınlar. Mən evdə idim, bunlar hamısı yığışdı, gəldir bizə. Gəldilər bizə, yoldaşım getmişdi rəhmətə. Mən də axşama Quran açdırırdım da. Bunlar hamısı durdular, gəldilər bura. Gəldilər bura, bu arvad başladı. Başladı, nə bilim, siz öz uşaqlarınıza pul vermirsiniz, nə bilim, cəyiz qızıva vermirsiniz, nə bilim, neynirsiniz, siz gəlir, mənim əlim içini qoyub gəzdirirsiniz gecə gündüz. Mən sən qızıvı saxlayıram, nəvələrimi saxlayıram. Sən niyə gəlmirsən, öz nəvələri saxlamırsan, gündə gələ 3 dəfə gələsən, nəvələrimə baxasan. Mən sənə hambalanam, nə bilim, nəyim, mən dedim ki, mənim qızımdır da, göndər mənim evimə, qoy, mən baxım. Yox, xeyr, gələ, sən gəlib baxmalısan, getməlisən, nə bilim, nə. Qardaşlarına pul verib uşağa, nə bilim, neyini, başladı bir yolu şeyləmək. Ağlamı qatmağa birbirinə başladı, ha, bu çıxdı, getdi. Getdi, axşamüstü qonağım da var idi, başım da qarışıq idi. Qonağım da var idi, o yoldaşı gəldi çıxdı, qızın yoldaşı. Gəldi çıxdı, mən elə sürfə açmışdım, yedilər, içdilər. Qıza dedi, mən balam, getmə. Dedi, yox, mama, gedirəm. Gedirəm, yoldaş da gəlmişdi, maşın da gətmişdi. Deyə, gedirəm. Ha, götürdü, getdilər. Getdilər evə, sonra, 3 gündən sonra mənə zəng gəldi. Mən də getmişdim onun evinə, 2 gündən sonra getdim onun evinə. Getdim, heç bir şey hiss eləmədim. Getdim, biraz oturdum, nə qədər oturdum, uşaqlarla oynadım, dedim, güldüm, heç bir şey hiss eləmədim. Durdum, gəldim evə. Evə gəldim, onun sərsi mənə zəng gəldi. Sərsi idi, hə, mənə zəng gəldi. Dedi ki, arvad özü mənə danışdı. Deyir ki, sən haradasan? Dedim, evdəyim, nə olub ki? Dedi, sənin qızın həyətdə yıxılıb, başı dəyib daşa, vəziyyəti pisdir. Orada-burada yayma. Qardaşımı götür, get xəstəxanaya. Mən də çıxdım, getdim, gördüm nədir? Ramasiyyə çıxdım, mənə pramı apardılar yuxarı, getdim, gördüm uşaq nə vəziyyətdədir. O qədər uşağı vurublar, o qədər vurublar, qolları, ayaqlar. Uşaq maska vəziyyətdədir, lan pis vəziyyətdədir. Mən də özümü pis elədim, mənə gətirdilər aşağı, mənə təzi yardım elədilər. Sonra da mənim ağlı başıma gəldi. Ha, mənə qayıt dedi ki, sonra o balaca nəvənin bir yaşı olurdu da hələ. Qayıt mənə dedi ki, gəlməzsən, onun patları səpərəm. Onun yazdığımı tökərəm sizin boynunuza. 3 gündən sonra mənim qızımı öldürdü. Hər nə elədi, arvad elədi. Hər nə. İndi də hədə qorxu mənə gəlirlər. Söz qalmalar yuxarı göndərilər mənim üstünə xəbər. Bir dənə oğlan da bu evdə. Sabah çıxdı, getdi. Bunlar mənə də öldürərlər. Sura bu hökumət durar. Bu hökumət nəyə baxır? Mən bilmirəm nəyə baxır. Patur kimi qız gedib dünyadan 2 balası qalıb. Südəmə balası qalıb bu dünyada. Niyə belə eləyir hökumət bizlə? Buna niyə bir dənə sarınca qoymur? Mən bu laylana yatmaram. Heç vaxtı yatmaram bu laylana. Mən ayın 30-u günün ikinci yarısından sonra 2-3 ərəfəsi mənə zəng gəldi. Zəng gəldi ki, həqiqətən bəs Çayırütdən xəstə gətiriblər, reanimasiyadadır, vəziyyəti ağırdır. Mən soruşdum bəs kimdir, necə? Dedilər ki, biz soruşduq, dedilər Arzumanın qızıdır. Arzumanın qızıdır. Mən kənd bələdiyyəsinə zəng elədim, soruşdum. Dedi, valla belə bir şey yoxdur, biz bilmirik. İkinci uşağın soruşmayına zəng eləyəndə o bir dənə qızın, dedim, bəlkə odur. Mən zəng elədim, ikinci zəng mənə gəldi ki, bəs bunların evindən arasılı olub.
Mən getdim xəstəxanaya daxil oldum, yəni qapıda dayısı ilə rastlaşdım. Biz yaxınlaşdı reanimasiyaya. Reanimasiyada uşağı mən gördüm, krevatda idi. Yəni çox belə şey vəziyyətdə, bütün göyərtdi, zat sanki onu elə bil əzişdirib ora atıblar. Yəni mən bunu baxdım, qaynatasını gördüm yanında, qaynatasına mən sual verdim, bəs bunu bu hala, insan insanı belə hala salar mı? O mənə qayıdıb dedi ki, ona heç kəs dəyməyib, sudurğa olub ki, mən uşağa baxan kimi gördüm ki, qollar, ayaqlar hamısı göyərtdilər, belə, belə necə deyim mən, adam belə baxanda istər istəməz stres yaranır adamda. Boğazında ciyə izi var idi. Elə bir ciyə izi o görüntülərdən, o bir dənə göylərdən fərqli idi. Ciyə nəyə deyil, çox adam bunu başa düşməyə bilər. Kəndir izi elə bil ki, çox fərqli idi. Hətta mən özümdə belə fikirləşdim ki, o göyərtilər ayın 30-u yox, ondan da bir gün qabağa olub. Yəni mən öz zəndimcə baxdım, öz gözlərimlə mən belə hiss elədim. Elə bil ki, o kəndir izin qızartısı o bir dənələrlə bir dövrdü. Elə bil bir gün, mən deyərdim ki, bir gün ondan qabaq da nəsə xəsarət yetiriblər. Məsələ ilə bağlı Baş Prokurorluğa ünvanladığımız sorğuya cavab olaraq bildirilib. Stat. Ağalzadə Elnarənin 10 may 2022-ci ildə ölüm faktı ilə bağlı Lerik rayon prokurorluğunda araşdırma davam edir. Araşdırmanın dəqiq keçirilməsi üçün məhkəmə tibbi ekspertizası təyin olunub. Çoxsaylı şəxslərin izahatları alınıb və digər zəruri hərəkətlər həyata keçirilir. Statın sonu.